Dekabrın 3-də Nərimanov rayon məhkəməsində iqtisadçı alim Qubad İbadoğlunun ölkədən çıxışına qoyulan məhdudiyyətin götürülməsi ilə bağlı şikayətə baxılıb. Artıq 3-cü dəfədir ki, biz ölkədən çıxış qadağasının götürülməsi ilə bağlı məhkəmə, Nərimanov məhkəməsinə müraciət edirik. Əvvəlki müraciətlərimiz də təmin olunmuyor. Bu dəfə də müraciətimizə baxıldı və bu baxışda nə prokurorluğun, nə də ki, istintaq aparan Təşəkkür Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinin nümayəndələri iştirak eləmirdi. Sadəcə olaraq bu baxışda yalnız hakim var idi və biz də mən və mənim vəkilim. İqtisadçı deyir ki, onun səhhətindəki problemlər getdikcə ciddiləşir. İbadoğlu ən qısa müddətdə ölkə xaricinə müalicəsi üçün getməli olduğunu bildirib. Biz əsaslandırdıq ki, bu qərar tibbi baxımdan çox əhəmiyyətlidir. Çünki mənim həqiqətən ciddi tibbi problemlərim var. Onlar içərisində ən çox risk yaradan ürəyimdə aorta damarının genişlənməsidir. Yəni, bu artıq cərrahi müdaxilə həddindədir və onun son 6 ayda 2 mm-də artması göstərir ki, sürətli genişlənmə və böyümə var. Belə bir ki, bir bombadır mənim ürəyimdə. Nə zaman partlayacaq, onu demək çətindir. Amma onu demək mümkündür ki, zaman mənim əleyhimə işləyir. Çünki zaman getdikcə o genişlənmə də davam edir. Qubad İbadoğlunun vəkili Zibeydə Sadıqova məhkəmənin qərar verərkən heç bir açıqlama vermədiyini qeyd edib. Məhkəmə sadəcə elan elədi ki, şikayətiniz təmin olunmasın. Hər dəfə məhkəmə eyni formada əsaslandırma edir. Şikayətiniz yoxdur. Məhkəmə qərarını da alanda görürük ki, xüsusi bir tutarlı əsas yoxdur ki, biz o əsaslara baxaq və deyək ki, hə, bax, bu əsasa görə məhkəmənin gəldiyi yanaşma qanunidir, əsaslıdır, amma onu görmürük. Qubad İbadoğlunun vəkili deyib ki, Nərimanov məhkəməsinin qərarından apellyasiya şikayəti verəcəklər.